able to share some of the American understanding of various important issues. And certainly an issue in the United States that has captured a lot of attention, certainly in the recent era, is bullying. And we understand that in Azerbaijan, and particularly in Baku, this has become an important topic as well. So we are very fortunate to have with us the State Department's Regional Medical Officer for Psychiatry, Dr. Yanq, psychiatry. Dr. Stefen Yanq, who is based in Athens, but is here to offer his counsel both within the department and then locally. And so he is going to talk a bit about an issue he has looked at in some depth, namely bullying in schools. So you're here to listen to Dr. Yanq, not to me. So with that, I will very happily hand the stage over to Dr. Yanq. Thank you and welcome. We'll do our best. All right. Okay. So I talk fast. I'm going to try and talk slow. And we have an interpreter. We're going to sort of go slide when I change the slides. So who am I? I am a psychiatrist. Because everyone in the State Department's crazy. That's why. But we do three things. We see patients. So when I come to post, we see employees, spouses, kids, anybody. We do stuff like this, which I think is really important, to reach out to the community, because people think psychiatrists are strange, which we are, not that strange. And we also, the third thing I do is help embassies sort of with morale problems and behavior problems in the embassy. All right, so now I'm going to change slides so you can give them a little quick summary of that. Hamınızı salamlayıram. Dr. Stefen Yanq, ABŞ səfirliyinin ən Atinada, özü psixiyatrdır və həmçinin Dövlət Departamentinin işçisidir. Sizdə belə bir sual yarana bilər ki, niyə görə psixiatr və Dövlət Departamentində çalışır? O işini belə belə izah edir ki, biz həm təbii ki orada olduğumuz müddətdə ABŞ Dövlət Departamentinin işçiləri və yaxud da onların ailələri əgər ehtiyacı olarsa onları pasiyent kimi qəbul edirik və eyni zamanda da işimizin digər bir hissəsi də ümumilikdə ABŞ səfirliyi daxilində ab-havanı yüksək tutmağa çalışır. Wow, that's long. So, before we get into the bullying, these are a couple of references for you. And we're going to give them the slides, right? Yeah, We can. Yeah, so they can have the slides. That's fine. Yeah, if they want. So these are two websites that have programs about bullying that I'm going to reference in the talk. But they have a lot of information. So. Bugünkü çıxışımızda biz çıxışımızı hazırlayarkən bəzi saytlara müraciət eləmişik və burada gördüyünüz iki saytdan müəyyən materiallardan istifadə eləmişik. İstəsəniz aranızda bu prezentasiyanı təqdimatdan sonra istəyən olarsa göndərə bilərik. Həmin materiallardan istifadə etmək üçün, çünki bu zorakılıqla bağlı araşdırmalarda onların istifadə etdiyi materiallar həqiqətən də sizin üçün yararlı ola bilər. Okay, so the first thing I want to talk about is a definition of bullying. Bullying is an overused term. It's come to mean sort of any bratty thing any kid ever does. So bullying defined as three parts. It has its aggressive behavior, it has a power imbalance, which we'll talk about, and it's repeated, or has the potential to be repeated. So that's what we're talking about today. A pretty, narrow definition. It's not every bad thing a kid does, or every time two kids get into an argument. That's not bullying.
Bullying is one kid being aggressive, there's a power imbalance, and there's repetition. So you can just emphasize the big three. Okay. O bullying dedikdə aslında herkes başa düşür də yəqin ki, yəni. Bullying sözünün ağlımıza gələndə bir çox şeylər fikirləşə bilərik, amma biz burada konkret qısa açıqlamasına baxacağıq. Bullying sözü üç şeylə ifadə eləmək olar. Uşaqlarda özlərini agresiv aparması, uşaqlar arasında güc balansızlığı, balansının olmaması və təkrarlanan hərəkətlər. Good job. I even followed that. All right, so I want to specifically talk about the power imbalance. So usually you think of a power imbalance as a big kid and a little kid, right? But there's lots of other power imbalances, okay? So sure, bigger, older, size, strength, but also popular kids have power over unpopular kids. Kids who are a minority can be left, put aside. Kids who are better at sports, smarter, that's a power differential. Kids who have more money and more resources. So it's not just big and strong. There's lots of other ways. In fact, now smart kids with computers are bullies, and they have a lot of power. And so that it's sort of flipped, that the weaker kids who are smart can bully the tougher kids because they can get online. We're going to talk about that. So power differential isn't just size and strength. There's a lot of other things as well. Güc balansızlığı dedikdə normalda ilk vaxtda ağlımıza gələn daha çox belə böyük, güclü, idmançı və daha zəif iki nəfəri müqayisə edirik. Amma burada təkcə məsələ güc baxımından o məsələdə deyil. Buna bir çox faktorlar aiddir. Təbii ki, yaş, boyun alçaq və yaxud da hündür olması, təbii ki, yenə də burada fiziki güc aiddir. Amma ondan əlavə, məsələn, populyar məktəbdə məşhur olan uşaqların daha az məşhur olan, məşhur olmayan uşaqlar üzərində daha güclü olması, güc balanssızlığına gətirir çıxarır və yaxud da məsələn, arası bir azlıqlardan irqi ola bilər və yaxud da milli azlıqlardan olan uşaqlara ola bilsin ki, daha çox təzyiqlər ola bilər və yaxud da daha çox imkanlı ailələrdən gələn pulu və resursları daha çox olan ailələrdən gələn uşaqlar və məsələn, idmançı uşaqlarla bağlı ola bilər güc balanssızlığı və bir də son vaxtlar məşhur yaranan bu kiber zorakılıq deyirik biz buna. Hansı ki, fiziki olaraq zəif, cılız bir uşaq ola bilər, amma daha savadlı, kompüterdən, internetdən başa çıxar, daha yaxşı ola bilər və məsələn, özündən fiziki daha qüvvətli bir insana qarşı internet vasitəsilə hər hansı bir zorakılıq istifadə edə bilər. So there's direct bullying, so that's hitting, punching, calling names, threatening. So that's something one kid is actively doing to another, direct bullying. Birbaşa bullying var, hansı ki buna döymək, yumruq təpi atmaq və yaxud da hər hansı bir adlar qoşmaq və yaxud da hədər qorxu gəlmək, bunlar yəni iki uşaq arasında birbaşa baş verən bullying, zorakılıq hallarıdır. And then there's indirect bullying. So this is maybe getting someone else to do the bullying for you, or spreading rumors about someone else, or causing someone to be not invited or isolated, or cyberbullying. We're going to talk a lot about that. Və bir də dolayısı yolla zorakılıq var ki, hansı ki, məsələn, siz uşaqlar deyək ki, özləri birbaşa kiməsə qarşı hərəkət eləmirlər, amma başqalarını bu hərəkətə yönləndirirlər və yaxud da kimisə haqqında şayələr yayırlar və yaxud da onları hər hansı bir tədbirə dəvət olunmamağı üçün əllərindən gələnlə onları kənarlaşdırırlar cəmiyyətdən və ən sonuncusu isə kiberbullying, kiberzorakılıq. Hansı ki, bu haqqda çox danışarıq. So, why do we care? Kids can have a lot of problems. Kids who have been bullied, they internalize, they feel bad inside. So they can be more depressed, more anxious, they have headaches, stomach aches,
They don't want to go to school. They have problems in school. And then externalizing behaviors, they become bullies themselves. So they start to get aggressive with other kids. So there's a lot of consequences. Düşürlər, baş ağrıları, mədə ağrıları, özlərini pis hiss edirlər və özlərini hətta qəsd edəcək bir vəziyyətə gəlib çıxa bilərlər və həmçinin buna məruz qalan uşaqlar gələcəkdə çevrilib bu zorakılığı eləyən insanların özlərinə çevrilə bilərlər. Yəni bunun belə deyək, qurbanı olduqdan sonra, daha sonra bəlkə də əllərinə imkan keçdikdə onlar da kimlərin özlərini qurbanı edir. Yeah. What about the bullies? What about them? Well, they have a lot of problems too. They can get into fights. They get into other antisocial behavior. They have a higher incidence of substance abuse later in life. They have poor school records. They tend to drop out of school, and they may have been victims of bullying themselves. So even though we want to be mad at the bullies, we have to recognize they have a lot of problems too. And so one thing we need to talk about is how do we help both kids? We don't just take one kid and kick him out. We want to help both kids because the bullies have issues too. Biz çox vaxt fikirləşirik ki, bullyingə, bu zorakılığa məruz qalan uşaqlara necə kömək eləyər, amma məsələ təkcə bunda deyil. Çünki bu zorakılığı eləyən uşaqların özlərinin də köməyə ihtiyacı var. Çünki onların da həyatda çoxlu problemləri olur. Onlar tez-tez davalara qarışırlar, gələcəkdə onların zorakılığa məruz qalma ehtimalları daha yüksəkdir. Çünki onlar həyat tərzinə alışır, məktəbdən qovulurlar, çox vaxt məktəbdən atılırlar. Məktəbdə təbii ki, yəni bu halda nəticələri də zəif olur və ola bilər ki, bunlar özləri də nə vaxtsa bunun zorakılığın qurbanı oldular. What about the bystanders, the watchers? What about them? They actually can have a lot of problems too. They can be afraid that they're going to be bullied next. They feel guilty for not acting. They feel powerless. And over time, they feel less empathic for the bullied kid. So even the bystanders have some issues to deal with. Və burada üçüncü tərəfdən də danışırıq ki, hansı ki kənardan dayanıb bu hadisələrin şahidi olan, bunu izləyən insanlar, onlarla nələr baş verir? Onlar da qorxurlar, vəziyyəti dəyişməkdə özləri üçün çətinlik çəkirlər, bəzi özlərini günahkar hiss edirlər ki, heç nə edə bilmirlər və bir müddətdən sonra artıq bu zorakılığa məruz qalan uşaqların nələr hiss etdiklərini empatiya qura bilmirlər artıq bir müddətdən sonra. Bu hiss onlarda azalır və ölür. Okay, so we're going to do facts and myths, or true and false. İndi isə belə deyəcək, doğru yanlış oyunu kimi bir sual-cavab kimi eləyəcək. Yəni hansılar gerçəkdir, hansılar sadəcə belə deyəcək bizim uydurduğumuz miflərdir. Okay, true or false, turn into that. Okay, true or false? Studies suggest that fewer than 10% of children are involved in bullying in elementary, middle, or high school. So 10%, true or false? Doğrudur yoxsa yanlışdır. Araşdırmalar göstərir ki, orta məktəbdə oxuyan uşaqların 10%-dən daha azı bullyingə məruz qalır. Who says true? Məruz qalır və yaxud da bu zorakılıq edilir. Who says true? Doğrudur deyərlər. Everybody says false. All right. I'll catch you on one of these. So yes, it's false. So the percentage is probably around 20%, and we've got a couple of different studies to show you. So here we got most of the kids not involved, and then about 15, 16% said they've been bullied, and 7% had bullied others, and this is sort of grades 3 through 12. So you can just tell them 20%, not 10%. Siz doğru cavab verdiniz. 10%'ı təxminən 20% uşaqlar bullyingin məruz qalırlar və yaxud da iştirakçısı olurlar. Here's another study. So this is more recent. You look again. So here's bullied at school, and you can see the same thing. The total, the black line is right about 20%. Okay, and then as you go down, groomers,
made fun of, teased, pushed, all these different, but the overall bullying at school is sort of around 20%. Bu da daha başqa bir statistikaya əsasən yenə də ümumi göstərilir. Təxminən 20% ətrafındadır ki, ümumilikdə bullying, məktəbdə bullyingin qurbanı olan və yaxud da onunla qarşılaşan insanlar. Okay, this is cyberbullying, and any type of cyberbullying, 59%. And then they break it down. Some kids call names online, rumors, getting sex pictures they didn't ask for, stalking behaviors. But look at that, 59% for stalking. So that's a huge number. Burada ise kiberbullying statistikası gösterilir. Yani ABŞ-da araştırmalara asasen 59% gənclər kiber zorakılığın məruz oldular. Və bu aşağıda artıq hansı sahələri, nələr qarşı, nə bilim, haqqında farklı şayiələr yayılır, istənməyən şəkillər onlara göndərilir və yaxud da onların istənməyən şəkilləri onlar olaraq paylaşılır. Ümumi isə həqiqətən də çox yüksək nəticədir. Computers have changed the game. Kompüterlər oyunu həqiqətən də dəyişir. True or false? The vast majority of students who are bullied tell a teacher or other member of the school staff. False. Şagirdlərin, zorakılığa məruz qalan şagirdlərin əksəriyyəti müəllimlərə və yaxud da məktəbdən hər hansı bir işçilərə bu barədə məlumat verir. Sizcə doğrudur, yanlışdır? Bilirəm, amma başa düşməyəm. Who do they tell? Who do they tell? They tell somebody. Sizcə kimə deyirlər onlar? They tell their parents. Yeah. If they tell anyone, they're more likely to tell their parents. If they tell anyone. Əgər kiməsə deyirlərsə, daha çox valideynlərdə demə ehtimalı var. They're more likely to tell a parent than a teacher. So most kids, 50 to 75%, do not report to the school. Older kids and boys are less likely to tell. But the most often adult told is the parent. And you're right, shaking your head, right? Lots of times they won't tell anybody. But they're more likely to tell a parent than a teacher. Uşaqların əksəriyyəti, yəni statistikaya əsasında 50-75% təxminən ümumiyyətlə məktəbdə bununla bağlı danışmırlar. Daha çox böyük şagirdlər və oğlanlar bu barədə danışmamağa üstünlük verirlər, hansı ki qızlar və az yaşlı uşaqlar bu baxımdan daha yaxşıdır və əksər hallarda əgər hər hansı bir böyüyə deyilirsə bu valideyn olur. Why don't they tell? We know, right? We know some of the reasons. One is they don't want to be called a tattletale or a snitch. They're afraid they'll get pulled into it, that the kid will bully them more. Gender stereotypes, where, they think, I have to be tough, I'm a boy, I shouldn't tell, that's not something boys do. And then they don't believe the adults are going to help, which sadly is true a lot of times. Niyə görə uşaqlar çox vaxtı bilmirlər? Çünki qorxurlar ki, onlara deyirlər, sən xəbərsiz, sən gedirsən, hər şey çatdırırsan və yaxud da qorxurlar ki, bunu desələr daha çox buna, bu zorakılığa məruz qalacaqlar və yaxud da oğlanlar fikirləşir ki, mən oğlanam, mən güclü olmalıyam, özüm bu məsələni həll eləməliyəm. Və yaxud da onlar fikirləşirlər ki, mən valideynlərimə deyəcəm, böyüklərə deyəcəm, amma onlar mənim dediyimi inanmır. So this is just kind of an interesting slide. It looks at 70% of teens say they've seen bullying, 30% admit to bullying themselves, and 20% here, we have that number again for grades 9 to 12, which is high school kids. What I thought was interesting about this slide though, is where it happens. So 30% in the classroom, 30% in hallways, cafeteria, gym class, even the bathroom. So it can happen anywhere in school. And I think sometimes teachers and administrators think about it sort of as like the schoolyard. But in fact, you have all these places that are in the building where kids are reporting getting bullied. Bu statistikaya nəzərə salsaq görərik ki, təxminən 70% şagirdlər gənclər deyir ki, onlar bullyingin şahidi olurlar. Amma 30% deyir ki,
zorakılıq ediblər hər hansı bir formada, 20% deyib ki, onlar buna məruz qalırlar, amma aşağıda göstərilən statistika daha maraqlıdır. Təxminən 30% hal baş verib siniflərdə, təxminən 30% baş verib məktəbin koridorlarında, təxminən 24% baş verib məktəbin yeməkxanasında, daha sonra sanitar qovşaqlarında və hətta idman zalında baş verib. Yəni, məktəblərdə çox vaxt fikirləşirik ki, bu hallar bağçada, yəni açıq ərazilərdə, binadan kənarda baş verir, amma gördük ki, binanın daxilində nə qədər hadisələr baş verir. And tell them when they get the slides, this is clearer. It's not the greatest projection. So when they get the slides, they'll be able to see this better. I'm sorry. No, it's okay. But just tell them that. It's clearer on the slides. Sadəcə deyir ki, biz sizə bu təqdimatı göndərəndən sonra daha aydın görəcəksiniz, çünki bizdə biraz bu təbii ki, proyektördə o qədər çox keyfiyyətli görsənmir. Orada daha aydın şəkildə görəcəksiniz. Okay. True or false? Most students who observe bullying don't think they should get involved. True? How many truths? How many false? How many don't know? Sualı tərcümə edeyim. Doğrudur, yanlışdır, siz cavab verin. Əksər şagirdlər, hansı ki, bu bullyingin şahidi olurlar, fikirləşirlər ki, onlar bu məsələyə qarışmamalılar. Doğrudur, yanlışdır sizcə? And the answer is true. Well, for lots of reasons. How often do other students try to put a stop to when someone's being bullied? Almost never. So out here at almost 40% is almost never. Somebody said why? It's a good question. Probably some of the same reasons kids don't report. They're afraid of getting pulled in, they're afraid of getting retaliated against. But so you can tell me. Go ahead. Buradaki statistikaya əsasən şagirdlərin verdiyi cavablara əsasən təbii ki, bu təxminən 40% şagirdlər cavab verir ki, onlar demək olar ki, heç vaxt bu məsələyə, bunun şahidi olduğu zaman heç vaxt qarşımırlar. Mən hardasa 30% arada bir olur ki, çalışırıq. Yəni, burada səbəbləri yenə bəllidir. Qorxurlar ki, onlara qarşıda baş verər və s. Yəni, sadəcə çəkinlikləri üçün bundan uzaq durmağa çalışırlar. So this is a kind of a cool thing. It's in the slide set, and it's something you can put up at school, and it's a message to the bystanders, and talks about, you know, how you can help, why you should step up, you know, what your choices are, do nothing, report, try to stop or distract the person doing the bullying, or try to help and support the person being targeted. And this kind of goes to the idea, which we'll talk about more, about creating an anti-bullying culture at school. And so this is something that they posted at a school in Canada that is a message to the bystanders that you can do something. Bu gördüğünüz poster Kanada'da bir məktəbdə hazırlanır və məktəbdə belə deyək də bu zorakılıq hadisələrinin şahidlərinə daha çox öyrədici məlumat kimidir. Yəni problemin bir hissəsi yox, həll yolunun bir hissəsi olur. Nələri edə bilərsiniz, siz hansı seçimləriniz var və nələri etsəz, nələr baş verər, faktlar, danışsaz nə baş verər, kimlərə danışa bilərsiniz. Yəni, uşaqlar üçün, məktəblər üçün məlumat xarakterlə hazırlanmış bir poster. So the point is that where we're going here tonight is that bullying is everybody's problem. It's not just the two kids. And so if you're going to solve it, everybody's got to be part of the solution. The kids, the teachers, the parents, everybody. And this is the best programs do that. They don't just focus on these two kids and say good kid, bad kid, get rid of bad kid. Okay? Bu danışıqların ümumiyyətlə getdiyi istiqamət odur ki, yəni məsələ təkcə iki uşaq arasında problem deyil. Yəni birinin zorakılıq eləməyi, digərinin qurban olmağı məsələsi deyil. Məsələ hamımızın məsələsidir. Valideynlər, kənarda dayananlar, müəllimlər, ümumiyyətlə hamımız, hər kəs bu məsələnin həll yolunun bir hissəsi olmalıdır və əlimizdən gələni etməliyik ki, bu problem aradan qalsın. Yəni o demək deyil ki, aydınlaşdıran biri yaxşıdır, biri pisdir, pis olanı uzaqlaşdırdıq, məsələ bitdi. Məsələ vurma bitmir, həll yolunu tapmaq lazım. Okay, true or false? Bullying is more common in high school
than in elementary or middle school? So we don't They're have, doing pretty good. we don't have actually 3 schools. Oh, okay. We have only 1 school. You can say older children versus younger Evet. children. Bu doğru yanlış cevabı. Yani bizde əslində bir orta məktəb deyilik, amma Amerikada elementary, middle high school var. Yukarı aşağı sınıflar. Yani daha çok belki sual oldu ki, daha doğrusu burada gösterilir ki bu zorakılıq daha çok yukarı sınıf şagirdlərində olur, nəinki aşağı sınıf şagirdlərində. Sizce bu doğrudur mu? True or false? True. True and false. Let's see. Survey says false. Although the cyberbullying has changed this, so I will say that. Düzdür, burada cevap yanlış gösterir ama kiber zorakılıq bunu dəyişir. Çünkü daha çok böyük yaşlı uşaqlar internetdə aktif. So children are most likely to be bullied in younger grades. It decreases during middle and high school. So you can see here for 6th grade, what sort of 20, 25, 25, 30% down to, high school under 15%. Burada gösterilen statistikaya əsasən də aşağı sınıf şagirdləri təxminən görürsünüz 30%-ə qədər bu zorakılığın, bullyingin qurbanı olurlar və nisbətən yuxarı sınıflara keçdikcə və məktəbi bitirmə yaşına çatdıqca bu vəziyyətdə bu insanlar daha nisbətən daha az olur. So this is a complicated slide, but it just sort of points out the different parties. So I'm going to say the thing and then you tell. So this is the student who bullies. Bu zorakılıq edən şagirddir bu. And here's the victim. Və ortadakı isə qurbanı. Then we have all these other ones. Who are they? So first we have the followers. Okay, they take an active part, but they don't start. So they jump on, but they're not the initiator. Və ətrafda digər şagirdlər, məsələn orada göstərildiyi həbsdə, bunlar belə deyək də, onların heyranları, fanatları. And we have the supporters. They agree with the bullying, but they're not taking a part. Daha sonra dəstəkçilərdir, hansı ki, buna belə deyək də, bu halla razılaşırlar, amma bunun bir hissəsi olmurlar, sadəcə dəstəkləyirlər. And we have the passive supporters. They like the bullying, but they don't show it. They secretly like it. Və daha sonra pasiv dəstəkçiləri var ki, hansı ki, onlar bu haldan zövq alırlar, bu onlara xoşuna gəlir, amma özlərini elə göstərirlər ki, bu onlara xoşuna gələn bir şey deyil. And we have the disengaged onlookers. They're watching what happens, but they're not taking any kind of stand. Və daha sonra qoşulmayan izləyicilərimiz var ki, hansı ki, baxırlar əslində nələr baş verir, görürlər, amma buna qarşı heç nə eləmirlər. Then we have the possible defenders. They don't like the bullying, and they think they should help, but they don't know what to do. Və daha sonra belə deyək də, mühafizə etməyə, qorumaya meyilli yoldaşlar var ki, hansı ki, bu hal onların xoşuna gəlmir, onlar fikirləşirlər ki, nəsə eləməlidirlər, amma nə edəcəklərini bilmirlər. And then we've got the defenders that don't like the bullying, and they're going to try and stop it. They're going to try and help. Və dəstəkçilər, mühafizəçilər var ki, hansı ki, onları buna tam olaraq qarşıdırlar və onlar kömək eləmək üçün və yaxud da ən azından kömək tapmaq üçün əllərindən gələni edəcəklər. So look at all these kids who are involved in this incident. There's a whole culture of this incident where kids know about it, talk about it, support it, don't support it. So this is a phenomenon that's happening, right under our noses all the time in schools. Və baxın, əslində iki nəfər arasında baş verən hadisə görür əslində nə qədər şagirdi əslində bir araya gətirirlər. Bura təkcə o iki nəfər yox, bunların hamısı əslində bu hadisənin bir hissəsinə çevirilər. Bunlar arasında
iştirakçısı olurlar və bunlar arasında dəstəkləyən də var, dəstəkləyən də var, qarşı çıxanı da var, amma onlar hamısı bu hadisənin şahidi və iştirakçılarıdır. So, what to do? What are we going to do about this problem? Nə eləmək lazımdır? We've described it. The first thing of knowing what to do is that it's a group project. The best programs incorporate the school, the classroom, the parents, the community, even law enforcement community, to have an overall cultural approach. Nə edəcəyimizi bilmək üçün ilk növbədə ümumi proqram bilmək lazımdır. Yəni, buna kimlər qoşulmalıdır? Valideynlər qoşulmalıdır, məktəb qoşulmalıdır, həmin sinif qoşulmalıdır, fərdlərlə bərabər həmçinin də bütün cəmiyyət bunun bir hissəsi olmalıdır. Because we want to save both kids. Okay? We want to look at both of these kids as sort of being victims of immaturity, poor coping skills, and we want to help both of them. We don't want to say one is good and one is bad and reject the bad. Biz çünki bu hadisənin hər iki iştirakçısını, bu uşaqların hər ikisini xilas eləmək istəyirik. Biz onları yaxşı pis olaraq ayırmaq yox, hər ikisini bəlkə də savadsızlığın, cahilliyin qurbanı olaraq görüb hər ikisini xilas eləməyə çalışmalıyıq. So, it takes a village, it takes everybody. The first thing we want to do is identify kids who are at risk, both for being victims and bullies. Who are the kids we're worried about? And then we want to educate the community about expectations and consistent responses. So community education is important, expectation of behavior is important, and consistent responses, in other words, if we do the same thing, are all critical. Bunun üçün belediyyədə hər kəs qoşulmalıdır, bütün cəmiyyət bu işə qoşulmalıdır. İlk növbədə bilmək lazımdır ki, kimlər risk altındadır. Yəni bu sadəcə qurbanlar yox, həmçinin zorakılıq edən uşaqlardır. Çünki biz onlara da qurban kimi görməliyik və təbii ki, cəmiyyətimizi hər zaman savadlandırmağa, bu barədə bilikləri artırmağa çalışmalıyıq. Nələr, gözləntilər nələrdir və daim hər zaman buna reaksiya verməli, olanlara reaksiya verməliyik və bunu vaxtaşırı daim etmək lazımdır. Yəni bir dəfə oldu, qutardı, bu haqda məlumat verdik, bitdi yox, daim bununla mübarizə aparmaq lazımdır. This is a busy slide. What are protective factors? In other words, what decreases bullying? Well, first of all, family factors. So secure children are less likely to be bullied or bullies. Supportive parents, consistent and affectionate parent-child relations. So kids who have a good relationship with their parents are less likely to be bullied or be bullied. School factors. Kids who have a close, positive relationship with their peers. Teachers that are tuned in. Safe schools are all factors. And then community factors. Cultural norms, beliefs that are pro-social. In other words, as a community, we're not supporting this behavior. Positive adult-kid connections and safe neighborhoods. Ümumilikdə bullyingin qarşısını alan, daha çox onun olma ehtimalını azaldan faktorlar hansılardır? İlk növbədə ailə və fərd faktorları, hansı ki, uşaqlar valideynləri ilə ailədə bir-birlərinə qarşı hər zaman müsbət münasibətlər olmalıdır. Valideyn övlad arasında daim açıq və müsbət münasibətlər olmalıdır. Daha sonra yoldaşları ilə, məktəbdə, müəllimləri ilə, ümumilikdə məktəb işçiləri ilə olan münasibətlər buna təsir göstərir. Hansı ki, təhlükəsiz məktəblər, şagird-müəllim münasibətlərinin sağlam və düzgün formada olması və həmçinin də üçüncü olaraq baxsaq, ümumi cəmiyyət faktoru, hansı ki, cəmiyyətdə sağlam düşüncə, böyük-kiçik münasibətləri, sağlam, təhlükəsiz yaşayış zonaları, yəni yaşadığımız ərazilərdə yaxşı və yaxşı insanların olması, ümumi götürsək, yaxşı insanların və böyük-kiçik münasibətlərinin düzgün qurulduğu cəmiyyətlərin olması. Bu faktorlar hamısı bu zorakılıq hallarının ehtimalını
halını azaldır. So this is a side story. It's on the slide. So I had someone speak at a school about girls who were sexually abused by adults. And the teacher said, our girls are so strong, they all sat in the front row, they all asked questions. Those girls, our girls are never going to be abused. And I said, I'm not worried about those girls in the front row. I'm worried about the girl in the back row, who doesn't have any friends, who doesn't have anyone to talk to, who's shy and anxious. She's going to be the victim, not the girls in the front row asking the questions. So when we're thinking about these factors to protect them, we want to think about the kids who are sort of outside of these things. And sometimes they're not that obvious. They're on the periphery anyway. The real active, talky, chatty kids, I'm not that worried about these kids. I'm worried about the kids who aren't. And you don't have to tell that whole story. I can. Children and youth, who's at higher risk? So who are the kids we're worried about? Kids with learning disabilities, kids with ADD on both sides, autism kids, kids with special health care needs, overweight or underweight kids, lesbian or gay kids, basically kids who are different. Because the other kids, what do kids want? Kids want to fit in. Kids want to say, I belong to the group and you don't. Who are they going to kick out? The kids who are different, that they can see are different. So those kids we want to protect more because they're more likely to get bullied. Hansı uşaqlar daha çox risk altındadır? Öyrənmə çətinlikləri olan uşaqlar və yaxud da autizmli olan uşaqlar, proaktiv pozğunluqları olan uşaqlar və yaxud da həddən artıq kök olan uşaqlar və yaxud da həddən artıq cılız arıq olan uşaqlar və ümumiləşdirsək, belə deyək də, fərqli uşaqlar. Yəni, ümumilikdə cəmiyyətdən nisbətən fərqlənən uşaqlar daha çox risk altındadır. Okay, so these are things, mistakes we make. The first mistake is zero tolerance. So this is some schools who say if you bully, you're kicked out. Okay? Why is this a mistake? First of all, it could affect a large number of kids. Second of all, if the punishment's that severe, kids aren't going to report it. They're going to be afraid to report it. And again, bullying behavior usually means there's a problem in the bully too. So rather than, and I'm not saying we should punish them, but we have to look at that kid and figure out what's going on with that kid. Expelling the kid is not going to help us because he's going to come back. Now there may be a time, occasionally, when a kid has to be removed because he's so disruptive or she's so disruptive. But we want to bring that kid back in if we can, right? Because in the end game, that's not a solution, kicking the kid out. Biz nələrdə səhv edirik? Bunun haqqında danışaq. Məktəblər tərəfindən ümumilikdə bullyingə qarşı sıfır tolerans deyilən bir siyasət. Yəni ki, əgər məktəbdə belə bir hal baş verirsə, zorakılıq edən uşağı göndəririk məktəbdən, məsələ bitdi gedir. Xeyr, bu yanlış yanaşmadır. Çünki bunun da nəticələri bəzən ağır ola bilər. Məsələn, bu etdiyimiz, bunu edərsək, ola bilər ki, böyük bir kütləyə həqiqətən təsir ola bilər və yaxud da ola bilər ki, bu sərt qaydalar uşaqları qorxutsun ki, mən gedib nəsə deyərəm, bəlkə mənə də qarşı hər hansı bir cəza olar. Yəni, məktəbin sərt qaydaları olmalı, hətta bu halı görüb şikayət edəcək uşaqları da qorxuda bilər və yaxud da ki, belə deyəcək, ümumilikdə biz bayaq da bu məsələyə haqqında danışanda dedik ki, biz artıq bilirik, bu zorakılıq edən uşaqların da hansısa bir problemləri var və biz bunu araşdırmalıyıq, üzə çıxartmalıyıq, onlara kömək eləməyə çalışmalıyıq və onları uzaqlaşdırmaq, onlara kömək eləmək deyil. Və sonra deyir ki, təbii ki, məktəbin təhlükəsizliyi baxımından müəyyən hallarda uzaqlaşdırma, məktəbdən qovulma halları ola bilər. Amma bu hallar daha az rastlanmalı hallardır. Nəinki başqa, daha yaxşı həll yolu tapmaq məsələsini ortaya qoymalıdır. Mistake number 2, conflict resolution or peer mediation. Bringing the two kids in to say, work it out. Okay, that's not the way, because the kid who's bullied is a victim here.
If you bring them in together and say, we need to mediate this, you're basically saying they're both at fault. And you're putting the victim in a very tough position. Now he has to face the bully and confront him in front of a teacher. So if kids are arguing about, you know, whose ball it is or who gets to go first in line, yeah, that's mediation. But bullying, if one kid is aggressively using a power differential on another, that's not mediation. You don't bring that victim kid in and say, shake hands and be friends. You got to deal with the bully kid and figure out what's going on there. Because you're putting the victim kid in a tough spot if you do that. Yanlış ettiğimiz ikinci bir şey ise bəzən hər yolu kimi deyirlər ki, gəlin bu iki uşağı bir araya gətirək və onları biləcək də, onları biləcək, barışdırmağa çalışaq. Onları ikisini gətirirlər bir araya ki, hə, əl sıxın, bir-birinizdən üzr istəyin, barışın, məsələ olsun, geçsin. Amma bu doğru yanaşma deyil. Çünki burada iki şəxsdən biri qurbandır və qurbanı ona qarşı zorakılıq etmiş şəxsin qarşısına gətirmək və demək ki, onların ikisini tərəzinin eyni gözünə qoymaq da mümkün deyil və bu halda onsuz da bu zorakılığın qurbanı olmuş uşaq ikinci dəfə ona qarşı bu hərəkəti etmiş şəxsin qarşısında da yenə də çətin bir vəziyyətə düşür. Çünki bullying hansı hallarda yaranır? Yəni, əvvəl qarşılıqlarımıza baxaq, güc balanssızlığı. Yəni, müəllimin qarşısında o əslində qurbana çevrilmiş uşağın müəllimin qarşısında bir daha çətin vəziyyətə qoymaq, bu da düzgün yanaşmaları deyil. Distraction number 3, what we're doing tonight. Simple short-term solutions. So just a talk about bullying isn't going to fix bullying. It's got to be a strategy that you employ over time, every day, not just like at a PTA meeting. Və yanlış etdiyimiz daha bir şey nədir? Qısa və sadə həll yolları. Hansı ki, biz bu barədə məsəl üçün danışdıq, məsələ baxmanımız getdi. Bu heç də düzgün bir yanaşma deyil. Bullyinglə mübarizə uzun müddətli, ardıcıl, davamlı və planlı şəkildə həyata keçirilməlidir. Plan olmalıdır və bunu daim ardıcıl olaraq həyata keçirmək lazımdır ki, mübarizəmizi həqiqətən doğru formada istiqamətləndirmək. If your child's being bullied, don't tell your child to ignore the bully. Don't blame your child for bullying, which a lot of parents do. If you know, minded your own business, this wouldn't happen. Don't assume your child did something to provoke it. Listen to your kid, get the story, be empathic, and even if you disagree with how he handled or she handled the bullying, that's not the time to correct them. Mostly you want to listen and hear the whole story, so then you can figure out what to do next. Əgər sizin övladınız məktəbdə bullyingə məruz qalırsa, onun üçün nə eləmək lazımdır? İlk növbədə uşağınıza deməyin ki, boş ver geçsin, oldu keçdi. Yəni, bu düzgün yanaşma deyil. Və yaxud da onun başına gələn hər hansı bir hadisəyə görə onu günahlandırmayın. Deməyin ki, sən qarışmasaydın, sənin başına belə bir hadisə gəlməzdi. Və yaxud da deməyin ki, yəqin ki, nəsə eləmirsən ki, sənin başına belə bir hadisə gəlir. İlk növbədə övladınıza qulaq asın. Görün o nə deyir sizə, o sizə nə izah etməyə çalışır. Özünüzü onun yerinə qoymağa çalışın, onu dinləyin. Baxın ki, problemin yaranma səbəbi, bu vəziyyətin bu yerə gəlib çıxma səbəbi nədir? Çünki valideynlərin də həqiqətən uşaqların həyatında bu baxımdan da rolu çox böyükdür. Sizin onlarla qurduğunuz münasibət də buna təsir böyükdür. Və ilk növbədə dinləyin, baxın məsələ nədir, daha sonra həll yol axtarmağa çalışın. Don't tell your kid to fight back, which is what a lot of parents say. Go punch them in the face. It's hard. Check your own emotions. As a parent, you're going to be upset. You're going to be defensive. You're going to want to go down there and do something about it. But try to take a step back and think about your next steps before you go over to the other kid's house and punch their parent in the face. Contact the teacher or the principal. Tell them what's going on. Give them a chance, and then work with the school to help solve the problem. Again, on the school side, I want them to be ready to have that conversation and have a program in place.
etməməli olduğumuz daha nələr var? Məsələn, yəqin ki, çoxu işdirlər. Sənin qarşısında söylədilər, götür, vur, daşı başına deyirlər, bizə çox vaxtdır. Yəni, vur yumruqla, sənin gücün çatmır. Yəni, bunu eləmək qətiyyən olmaz. Və yaxud da, məsələn, valideyndən həqiqətən normal bir şeydir, təbii ki, əsəbləşirlər, özündən çıxırlar. Amma ilk növbədə öz hisslərinizi cümləməyə çalışın ki, sakitləşəsiniz, dərin nəfəs alın, fikirləşin. Yəni, siz də eyni formada reaksiya verməyə çalışın ki, sakitləşəsiniz, məktəblə, müəllimi ilə məsələn birbaşa əlaqə saxlayın, izah edin vəziyyətini, öyrən vəziyyətlə nə yerdədir, niyə bunlar baş verir və təbii ki, yəni, bunların baş verməsi üçün sizin bir valideyn kimi müəllimə rahatca müəllimlə əlaqə saxlayıb bu məsələni müzakirə edib hər yolu axtarmağınız üçün təbii ki, məktəbdə də bununla bağlı bir proqram olmalıdır, məktəb də bu sahədə öz işini görməyə çalışmalıdır. Remember, we want to save both kids. Və yadda saxlamaq lazımdır ki, biz hər iki uşağı xilas eləməyə çalışırıq. So what if your kid witnesses bullying? They come home and tell you they saw something in school. First of all, reward them for what we call quiet acts of courage, where your kid tried to do the right thing. Maybe tried to talk, distract the bully or tried to get his friend out of there. Talk to your kid about ways they can help stop bullying. What is something they could say? How can they talk to a teacher? Again, it takes a village. Everybody, we want to have a piece of this. The teachers, the counselors, the parents, and the kids. If everybody's together in preventing this, it makes it easier for kids to tell. Bəs əgər övladınız bu zorakılıq hadisəsinin şahidi olubsa və gəlib bu barədə sizə və yaxud da müəlliminə, məktəbdə hansı bir digər bölümlərə məlumat verirsə, nə eləmək lazımdır? İlk növbədə övladınızı buna görə o bildirin ki, siz onun bu hərəkətinə görə onunla qürur duyursunuz, fəxr edirsiniz. Çünki o bu hadisə qarşısında sakit qalmır və cəsarətini göstərir ki, ən azından bu haqda məlumat verir və kömək etməyə çalışır. İkincisi, onunla danışın, ona məsləhət verin, izah edin ki, belə hallarla rastlaşdıqda daha nələr edə bilər, məsələn, gedib müəllimə seçin, nə cürə kömək istəyirlər, kimlərdən kömək istəyirlər və sonunda bir daha, yəni bütün bunlar hamımızın, hər kəsin, cəmiyyət olaraq hər kəsin etməli olduğu. I know we're running out of time. If your child is accused of bullying, so the school calls you and says we think your kid bullied another kid. First of all, take a breath. All right? Whatever's going on, getting angry and yelling is not going to help. Listen to the story. Again, get your facts first before you act. It's okay to ask questions to figure out what really happened. Be open-minded about whatever's going on with your kid. And then again, try to work with the school. Kids who bully may need just as much support and empathy as victims do. So before that couldn't be my child. Take a step back and hear the whole story and then think about where your kid is and why they might have been. Maybe they were having a bad day. Maybe you know something that's going on with them that the school doesn't know. And that's why they're being aggressive. But if you just jump in and defensively and start yelling at the school, that's not going to help. Bəs sizə zəng edirlər və deyirlər ki, sizin övladınız kiməsə qarşı zorakılıq edir. Məktəbdə hər hansı bir şagirdə qarşı. Bu zaman nə eləmək lazımdır? Çalışır. Suallarınızı verin. Əgər məsələn nə yerdə olduğunu bilmirsinizsə, suallarınızı verin ki, nə üçün, nə baş verir, necə olur? Tam olaraq məsələn aydınlaşdırın və uşağa qarşı da agresiv olmaq lazım deyil həmin anda. Öyrənin, görün bir nələr baş verir. Çünki siz uşağınızın həmin anda hansısa bir hadisə baş verir ki, sizin xəbəriniz olmuyor, buna olan səbəb budur və yaxud da siz bildiyiniz nəsə var, amma məktəbdəkilərin xəbəri yoxdur. Yəni məktəblə müəllimlə bu məsələnin həlli yolunda danışmaq, daim onlarla birlikdə işləmək lazımdır. This is too busy. It's
except just to say that this is one of the resources that can help you build a program. Because the best step is to provide training for everybody in prevention and response. And this is a website that has a lot of resources to help you start to build your own program. Burada sizin için bir resurs var, hansı ki bu barədə təqdimat hazırlamaq, yəni treninqlər keçmək istəyirsinizsə istifadə edə bilərsiniz. Zorakılığa qarşı, zorakılıqda necə yayınmaq və yaxud ona qarşı necə reaksiya verməklə bağlı burada materiallardan istifadə edib özünüz üçün bir resurs hazırlaya və bunları təmin edə bilərsiniz. Things you can do individually. First of all, keep an eye on these kids. A lot of bullying happens outside the eyes of adults. Ensure that staff intervene on the spot. If a teacher or a staff member sees something that they immediately engage, get kids together to talk about this. Bystanders, victims, not about the incident, but just about bullying in general. Yes, if you have to bring the parents in, better to have the parents in to talk than to bring the two kids in. And develop plans for the involved students. What's going on with these kids? On both sides. What's happening with them? That one is being bullied and one is bullying, and what's happening with them, and what can we do for them individually to prevent this behavior? Fərdi olaraq nələr etmək lazımdır, nələr etmək olar. İlk növbədə uşaqlara heç vaxt gözdən yayılmağa icazə verməyin. Hər zaman əmin olun ki, onlar harda olduğuna və nə etdiyindən xəbərdarsınız. İkinci növbədə əmin olmaq lazımdır ki, əgər hər hansı bir müəllimin və yaxud da məktəb işçisinin qarşısında hər hansı bir hadisə baş verirsə, dərhal yerində müdaxilə edilməlidir və bu halın qarşısı alınmalıdır. Daha sonra ümumilikdə mütəmadi olaraq uşaqlarla görüşlər keçirmək lazımdır, bullyinglə bağlı məlumat vermək lazımdır, bunun qarşısını necə almaq lazımdır, ümumi uşaqları məlumatlandırıcı görüşlər keçirmək lazımdır. Həmçinin belə hallarda rastlaşan şagirdlərin valideynlərini özlərini dəvət etmək lazımdır. İki uşağın ikisini çağırmaq əvəzinə onların valideynlərini bir araya gətirib, onlarla birlikdə həll yolu axtarmaq daha uyğundur ki, yəni valideynlərin uşaqlara köməyi bu məsələdə daha çox olar və həmçinin də uşaqlarla işləmək üçün məktəblə, müəllimlərlə birlikdə planlar hazırlamaq lazımdır. Down here in the corner, this is at the front of the talk too, but this is another completely different site that has a program that you can look at. This is a bullying prevention program from a university in the US. So it also has a whole way that you can build a program. And that's also earlier in the talk. Burada aşağıda göstərilən sayəsində həmçinin bullyinglə mübarizə proqramı haqqındadır və oradakı resurslardan da siz həmçinin istifadə edib öz proqramınızı yarada bilərsiniz və onun sayəsində hər hansı bir təqdimat, trening və s. özünüz üçün resurs kimi istifadə edə bilərsiniz. And at the community level, partnering with your school where you have security personnel or police involved, get them involved. What about community members like on your bullying prevention committee that you're going to form? Spread anti-bullying messages, posters, talks, things like this, but not just once a year. An ongoing effort to increase people's awareness. Və cəmiyyət səviyyəsində işlər görmək lazımdır. Yəni, olduğumuz, yaşadığımız cəmiyyətdə ümumi işlər görmək lazımdır. Məsələn, təhlükəsizlik işçilərlə birlikdə çalışa bilərsiniz, məktəbin təhlükəsizliyi ola bilər və yaxud da şəhərin təhlükəsizliyi, polis xidməti, onlarla birlikdə hansı işlər görə bilərsiniz. Və yaxud da sizin özünüzün yaradacağınız bullyinglə mübarizə cəmiyyəti olaraq işlər görə bilərsiniz və yaxud da ümumilikdə bullyingə qarşı mübarizə ilə bağlı materiallar paylayın, mesajlar göndərin. Yəni bu mesaj göndərməkdir ümumilikdə bir layihə formasında və davamlı olaraq cəmiyyəti maarifləndirmək lazımdır ki, ümumi cəmiyyət olaraq
Okay, we're at overtime. I just want to talk for a minute about cyberbullying. Let me see. Let's see what I have here. Okay, only a couple more slides and we'll be done. So, online world changes the game. You can bully a lot more easily. I've had kids who will put on Facebook, who thinks Joe is gay? And there'll be 70 likes, and that kid won't go to school anymore. Ümumiyyətlə internet dünyası bullying məsələsini tamamilə dəyişir. Çünki artıq bu çox sadə bir hal alır. Təbii ki, sosial şəbəkələrdən istifadə edir şagirdlər, bir-birlərini dostluğa əlavə edirlər və məktəbdəki şagirdlər hamı bir-birlərini dostluq edirlər və deyək ki, birinin digərindən xoşu gəlmir. Götürür onunla bağlı hər hansı bir post yazır, onu təhqir edir və altında digər uşaqlar da bu postu bəyənirlər, kommentlər yazırlar və onu belə deyək də lağa qoyurlar. Və həmin uşaq artıq görür ki, bu haqqında belə mənfi fikirlər yaran və bununla da artıq məktəbə getməkdən imtina edir. Çünki o fikirləşir ki, artıq mənim haqqında orada pis fikirlər mövcuddur və mən getməyəcəm. So this is a parent-child technology contract, which if anyone wants, I can get you. This is an agreement between parents and kids about the rules for their phones and their devices. It's very useful because it allows you to talk to your kids about some of this stuff that's hard to talk about. It's hard to talk to kids about sending naked pictures, but that's in here. So you can go through your kids and say, these are the things you agree and not agree to do on your phones. It writes out the expectations for both sides, it's clear about consequences, and it's never too late. Sometimes I have parents who say to me, oh, I wish I had this 5 years ago. You can still do it, because it really sets up, and it really gets you active as far as some of the cyberbullying stuff. And that's really the last point, so you can translate that. Bundan önce gördüğünüz bir bazı kontrakt formasında hazırlanmıştı. Valideyn evlat arasında teknolojiyadan istifadə qaydaları kontraktıdır. Hansı ki, eğer isteseniz siz onu istifadə edebilirsiniz. Orada açıq şekilde gösterir ki, siz evladınızdan məsələn, deyək ki, siz ona telefondan, kompüterdən istifadə etməyə icazə verirsiniz, internetten istifadə icazə verirsiniz. Amma bu icazənin qarşılığında onlara nələri etməyə icazə verirsiniz və nələri etməyə icazə vermirsiniz. Və əgər sizin icazə verdiyiniz şeylərdən kənara çıxarsa, onları hansı cəzalandırma gözləyir və s. hamısını qeyd edirsiniz, belədir. Çünki övladlarınızla bəzən bu məsələlər haqqında, bəzi incə detallar haqqında danışmaq çətin ola bilər, amma burada yazılı formada onlara verirsiniz, onları bir böyük kimi qarşınızda görürsünüz, verirsiniz, baxın, oxu, bunlar sənin məsuliyyətindir, bu məsuliyyətin altına girməlisən. Və bu zaman, belə deyəcək, qaydaları pozarsa, onu nələr gözləyir, o haqda dəqiq biləcək və orada qeyd edir ki, bunları etmək heç vaxt nə tez deyil, nə də gec deyil. Yəni, əgər siz deyirsiniz ki, mən hələ ona smartfon verməmişəm, qoy qalsın, gec deyil, tez deyil. Yəni, indidən buna hazırlaşır və yaxud da deyirsiniz ki, o neçə illərində gec deyil, indi də edə bilərsiniz. So I have to say thank you to my interpreter. He did an amazing job. That's my email up there. I can send copies of that contract, that parent-child contract. Sure. So, questions, comments? Sualı olan, fikir bildirmək istəyən. In the back, bro. Yeah. I have a question about the content that you just shared. Is there a third party involved and then the student doesn't follow the rules? I'm sorry? Is there a third party involved in the process of the agreement between the parent and child? No, just you and the kid. Okay. Yeah. I mean, I guess you could get it notarized, but no, it's really just a way. See, I mean, these inventions have been brought to our kids, and we didn't really get much warning, right? It just washed over us. All of a sudden, we all have these phones and this thing, this internet. But you know, really, to sit down with your kid and say, look, these are the expectations. This is what you can do. This is what you cannot do. A lot of parents don't do that, and have discussions about, like, you're not going to say mean things about other kids online.
And if you do, you're gonna lose your phone or some other punishment. Parents and kids don't talk about that enough. So the nice thing about that contract is it allows you to go through with your kid and say, these are the things that I expect or don't expect. The other thing, it's a Word document, so you can edit it. So you can add things or take things out or, model it for your family. Kısaca sual hakkında verdiğim ki, sualımız bununla bağlıydı ki, bu valideyn evlat arasındaki bu kontraktta herhangi bir şahide, üçüncü tarafa ihtiyacı var mı? Doktor diyor ki, xeyr, ihtiyac yoktur, bu sadece belediyede. Qısa deyirəm ki, ihtiyac yoktur çünki həqiqətən geniş cavab verir. Bu sadece valideyn evlat arasında şərtləri konkret və qısa olaraq göstərmək və qəbul edilmək üçün nəzərdə tutulan bir şeydir. So you can pick. Mən kontrakt hazırladım. Kontraktımın nə dərəcədə doğru olduğunu necə bilərəm? Bəlkə mən ancaq özümə görə kontrakt hazırlamışam. Yəni uşağın burada rolunu da demək istəyirəm. Yəni uşağın ancaq mən bunu eləyəcəksən, ancaq mənim istəklərim olur da burada. Bəs o kontraktda uşağın istəkləri də yazılacaqmı? He's saying that, so I'm the one who's preparing the contract, and I put the things that I want, but how do I know what the kid wants? Like, Well, it's just one-sided contract. Well, no, because the kid has to sign it. But it's a negotiation, and it's really a way of having a conversation. But she's right. There's got to be consequences. So, because a lot of parents don't set rules because they're like, I don't know what to do. The only punishment they have is to take the phone away. But there's other things they can do, and you can get their passwords for their accounts. That's one thing that's in the contract, that the kid will give their passwords. But yeah, it's a one-sided contract because you're the parent. I mean, you have more power than the kid. You pay for the phone, you pay for the internet. They have to follow your rules. Biz əslində düz deyirsiniz, amma bir məsələ də var da, siz valideynsiz o uşaqdır. İnternetsiz siz ödəniş edirsiniz, telefonu siz alırsınız. Sizin belə deyək də, onun üzərində hakimiyyətiniz var hər bir halda, amma belə bir məsələ də var. Siz bu kontrakt kimi hazırlayırsınız və danışırsınız. Yəni bu qarşılıqlı razılaşma, yəni belə deyək də, siz hazırlayırsınız, amma o imzalayır. Baxır, görür və imzalayır. Məsələn, qeyd edir ki, uşağın parolun şifrəsinin sizdə olması, yəni sosial media şəbəkələrinin giriş şifrəsinin və yaxud da telefonun özünün şifrəsinin olması. Bunları siz orada təyin edirsiniz, müqavilə kimi yazırsınız orada və o qəbul edir ki, sizin ona verəcəyiniz telefon və internet qarşılığında o bu şərtləri qəbul edir. Okay, one more. Və son sualdır. This guy. We'll do two more, you and you. You go ahead. Salam Türkiye'si, teşekkür ederim. Nümayəndə təşkil He's saying thank you very much for coming here and for the presentation. Məktəblərdə olan uşaqlara qarşı zorakılığın qarşısını almaq üçün məktəb nümayəndələri bir tədbir görürlərmi? Bu sualınız harayla bağlıdır, ümumilikdə Azərbaycanla bağlı yoxsa? Yəqin ki, hələ ki biz Azərbaycanda yaşayırıq. Müəllim Azərbaycanda yaşamır, ona görə. Bizim qonağımız da hal-hazırda məktəbdə bu qərarları bərpa etmək istəyirsə, elə qura bilməsin. Çünki Azərbaycanda çox üzrə bir məsələlər. Okay, let me start with that. He's asking, like, does the schools take any acts to prevent the bullying in school? But his question is about Azerbaijan, and I'm not sure how much it's probably about Azerbaijan. Take a shot. Bir olar. Və yaxud bununla əlaqədar bir tədbir görüləcəkmi? Or if they're planning to do something to prevent bullying in school. I hope so. Mən ümid edirəm ki, çünki Okay, green shirt. Thank you for your presentation. I have a question. Do the teachers in the USA have special guidelines on how to this case? So this is a good question. The question is, in the U.S., do they have guidelines? Xanımın sualı bununla bağlıdır ki, ABŞ-da məktəblərdə
bu bullyinglə, mübarizə ilə bağlı hər hansı bir qaydalar varmı ki, yəni bu qaydalara əsasən bullyinglə mübarizə aparılır? The answer is they're getting there. But that's why they're setting up those things like I showed on the website. But they don't have it all figured out yet either. I think this is also evolving in the U.S. We're also moving from a very punitive model to a more, therapeutic model, if you will. So they don't have it all figured out, but I think what you're seeing is if you go to those websites that show you how to build a program, that's the kind of stuff they're doing in the U.S. Demək olmaz ki, bununla bağlı hər hansı bir xüsusi qayda qanun hazırdır və bütün məktəblərdə tətbiq olunur. Amma bu istiqamətdə işlər görülür və burada paylaşılan resurslar da həmin sahədə görülən işlərə nümunədir. Bu sahədə təbii ki, hamı çalışır, hamı nələrsə etməyə çalışır. Tam olaraq deyəcək, sistemli şəkildə oturur və bunun qarşısı tamam alınır demək olmaz, amma həqiqətən də fakt olmalıdır ki, bu istiqamətdə işlər görülür və görülməkdə davam edir. You're not as behind as you think. Fikirləşdiyiniz qədər hələ bu məsələdə geridə deyilsiniz. Yəni, biz də bu sahədə davam edə bilərik. One last one, if you don't mind, Dr. Yanq, from the back. Thank you. Professor, thank you very much for your presentation. It was really very hot issue for, I would say, for all countries, especially in Azerbaijan. So I have some questions. So the one question is about the United States. I wanted to know that if any regulation about the bullying, I mean, any school principal or school system notes that bullying, which in the case if I conduct any bullying has any reason affect for my admission in the next level for the university or no? Because in Azerbaijan there is no any notes for the person. I mean, if any misbehavior for the student, I mean there is no any recording, and that's why I may do whatever I want and. So his question is, in the U.S., is there a consequence if you're a bullied kid? Do they not let you into high school or something? Yeah. So the answer is, that's a good question. I think it's more likely that those kids are at high risk to not do well academically. And they're less likely to move on because they get poor grades because they're just not doing well in school, period. The bullying is just one aspect of their poor coping strategy. And so that's why the way that we're trying to think about this now is to approach the kid more holistically and say, this is one part of a bigger problem with this kid, this aggression behavior. Is it because he's immature? Is it because he's ADHD? Is it because he's getting beaten up at home? And try to fix those things so he does better rather than, put a black mark on his record. I don't think we have a system where those kids, it's recorded and holds you back. But those kids typically don't do as well academically. And so, in other words, they're not doing well across a number of parameters. It's not just the bullying. They're often not doing well socially, academically, and a lot of other ways. Does that make sense? Yeah, thank you. Okay. Deməli, sual bununla bağlı idi ki, məktəblərdə, ABŞ məktəblərdə deyək ki, zorakılıq edən uşaqlar, onların, məsələn, şəxsi işimi deyək, nəsə belə bir formada şey varmı ki, orada tutaq ki, bununla bağlı qeydlər aparılır və bu onun gələcəkdə ali təhsil almasına problem yaratsın. Doktor da belə izah elədi ki, mən düşünmürəm ki, ABŞ-da belə bir sistem var, hansı ki, orada belə bir qeyd aparılır və o gələcəkdə ona mane olur. Amma ümumilikdə götürəndə həmin uşaqların əksəriyyətinin ciddi problemləri olur və onlar məktəbdə, dərslərində zaten uğurlu olurlar. Və bu halda onların universitetə qəbul olmaqları, ali təhsil almaqları hər bir halda çətin bir vəziyyətdir. Amma dövlət tərəfindən hər hansı bir xüsusi bir qaydada bunların qara siyahı almaq belə bir şey düşünmürəm ki, var. Unfortunately, that is all the time we have. Dr. Yanq has another engagement he has to go to later this evening. Bed. Thank you. Among others. But I'd just like to say, if anybody would like the presentation materials from this evening, they should contact the Baku American Center via the Facebook page, direct message, and we will email them to you.
Yeah, or they can note down their mails here before leaving, and then we can. Okay, either way is fine. And thank you all so much for coming this Hi evening. guys. We really appreciate it. Son bir şey diyeyim ki eğer prezentasyon istiyorsanızsa ya mailinizi yazıp gönderin ya da bize sosyal şebekelerden yazıp mailinizi gönderin, biz size gönderelim. Sosyal medyada yazsanız da Facebook